Salam YouTube, Qrafon Online'dır. Bu günlər sizə Apple-dan danışacağım. Daha doğrusu 9 iyun Apple-ın WWDC 2025 konferansından danışacağım. Bir çoxları bilir ki, Apple WWDC konferansında ancaq öz əməliyyat sistemlərinin yeni versiyalarını təqdim edir. Hər zaman olduğu kimi Apple gözəl videolar təqdim etdi. Bu konferansda yeni iOS 19, iOS 26 təqdim edildi. Bəli, iOS 26. Bu ildən başlayaraq Apple öz əməliyyat sistemlərini eyni rəqəmlə təqdim etdi. Apple təqdimatından sonraki illərin rəqəmləri ilə bütün əməliyyat sistemlərinin nümerasiyası sinxronlaşdırıldı. Bu əlbəttə ki, Apple'ın əməliyyat sistemlərinin nömrələnməsində olan xaosu aradan qaldıracaq. İndi əməliyyat sistemləri növbəti ilin rəqəmlərinə uyğunlaşdırılıb. Məsələn, 25-ci ildə çıxan əməliyyat sistemləri 26, 26-cı ildə çıxan əməliyyat sistemləri isə 27 indeksi ilə təqdim olunacaq. Gəlin sizə məni tabana hədiyyə Nədir? Sizin internetdə bu gündədir, donmalar və kəsilmələr var. Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, ay Zaur, bütün internet provayderləri eynidir. Start Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə professional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və professional texniki servis ancaq və ancaq Start Telekomdadır. Start Telekom dost kimi dost internet provayderi. Biz isə davam edək. Gəlin sizə Mənə Tabana Hədiyyə Challenge haqqında məlumat verim. Yaxın günlərdə Mənə Tabana Hədiyyə Challenge-nə start verəcəm. Bu challenge-də Mənə Taban Qrafon abunəçilərindən bir neçəsi bu hədiyyələrdən birini qazanacaq. Bunun üçün nə etmək lazımdır? Əlbəttə ki, Qrafona burada, Telegramda, Instagramda və TikTokda abunə olmaq lazımdır. Mənə Tabana Hədiyyə Challenge-nin startına Qrafonun Telegram və YouTube-unda video paylaşaraq, YouTube kanalında video paylaşaraq start verəcəm. Odur ki, abunə olun və bu hədiyyələrdən birini qazanmaq üçün gözləyin. Apple 12 ildən sonra tam olaraq redezayndan danışdı və bütün əməliyyat sistemləri yeni dizayn koda əlavə edildi. Sizə iOS 26, macOS 26, Tahoe, watchOS, tvOS, visionOS 26 və əlbəttə ki, iPadOS 26-dan danışacağam. İndi iPadOS tam olaraq macOS-ə oxşadıldı. Apple TV servisinin ən gözlənilən Formula 1 filminin təbliği ilə bağlı video ilə konferansa start verdi. Burada Apple qulaqcıqlarının səs boğma effekti də bir daha göstərildi. Apple-da hər zaman videolar əməliyyat sistemində olan yeniliklərdən daha hacimli olur. Tim Cook good morning dedi. Amma biz elə bunu Apple Intelligence kimi ötürək. Çünki Apple Intelligence necə maraqsız idisə, indi də o qədər maraqlı olmadı. Təqdimatın qaymağı isə əlbəttə əməliyyat sistemlərinin yeni dizaynı oldu. Sonuncu kütləvi redizayn 2013-cü ildə iOS 7 təqdimatı zamanı baş verdi. O zaman Apple skevomorfizm dizaynından imtina etdi. Çox illər keçdi, device'ların gücü dəfələrlə artdı. İndi isə yeni dizaynı qarşılayın. Yüngül, tanınan yeni Apple dizaynı, Liquid Glass, maye şüşə dizaynı. Qarşıdan gələn 10 illiklərdə yeni Apple dizaynı. Bir də onu deyim ki, bu dizayn bütün Apple sistemlərinin vahid dizayn kodu olacaq. Əlbəttə ki, bu dizaynın hardan gəlməsini biz artıq bilirik. visionOS. Apple-la bağlı bütün infosuntular təsdiqləndi. Yəni, yeni dizayn və numerasiya ilə bağlı infosuntular öz təsdiqini tapdı. Bəziləriniz mənim təqdim etdiyim infosuntuları mənim öz subyektiv fikrim olaraq özünə təqdim edir. Amma Qrafon sizə infosuntuları, məlumatları çatdırır. Infosuntular ya təsdiq, ya təksib ola bilər. Odur ki, belə gözəl videonu mütləq like etməyə dəyər. Bu videonu abunəsiz izləyənlər düşünürəm ki, abunə olub izləsələr daha yaxşı olar. Əgər marketinq söz-söhbətlərini yığışdırsaq, bütün deyilənlər bir element üzərinə gətirilir. Şüşə, Liquid Glass, kontentə uyğunlaşan dizayn. Bütün bu şüşə effekti real zaman anında özünü göstərir. Paneldə olan düymələr yeniləndi. İndiki dizaynda ekrana yapışdırılmış menü yoxdur. Uçan buludları xatırladan menü var. Menünün bütün elementləri indi şəffafdır və bütün kontent üzərində şüanın sınması effekti ilə təqdim olunur. Düzünü desəm, iOS 26 və digər əməliyyat sistemlərində olan yeniliklər mənə belə bir təhər gəlir. Yəni ki, dizaynda müəyyən çatışmazlıqlar var. Menyuda nəyinsə oxunmaması və digər problemlər. Əlbəttə ki, bu beta versiyadır və release versiyada, yəni tam versiyada Apple belə bir problemləri aradan qaldıracaq. Belə bir problemlər əlbəttə ki, iOS 7-də də baş verdi və uzun illər Apple-ın yeni əməliyyat sistemləri peyda olduqca yeni dizaynın problemləri də hissə aradan qaldırılır. Deməli, bizi uzun illər yeni dizaynın düzəldilməsi, yəni üzərində işlər gözləyir və bu problemlər aradan qaldırılacaq. Amma yenə də gözəldir. Mənim çox xoşuma gəlir. Belə götürəndə belə bir dizayn heç bir
əməliyyat sistemlərində, yəni digər əməliyyat sistemlərində, əməliyyat sistemlərinin launcherlərində yoxdur. Bəziləri deyir ki, Apple bu dizaynı Xiaomi'nin HyperOS sistemindən götürüb. Amma mən bununla tamamilə razı deyiləm. Bir neçə aydan sonra bütün əməliyyat sistemləri, yəni bütün digər istehsalçıların əməliyyat sistemlərinin launcherləri Apple'ın təqdim etdiyi dizayn kodda olacaq. Mən sizə bunu söz verə bilərəm. Siz nə fikirləşirsiniz? Mənimlə razısınız, yəni mənim fikrimlə razısınız, yoxsa yox? Bu barədə fikirlərinizi kommentlərdə yazın. İlk baxışdan hər şey mükəmməldir, amma ikonkalar tam olaraq redizayn edilmədi. Maraqlı olanlar da var. Kontekst menüsü indi istənilən yerdə açmaq olar. Daha fiks olunmuş yerdə bir neçə dəfə barmaq etmək lazım deyil. Look Screen məlumatlandırma Control Center yeni dizayn kodu ilə işlənilib. İkonkalar indi çox qatlı olaraq qara məzmunu dəstəkləyir. Yeni bir şəffaf stil də vardır ki, bu tam olaraq şüşəni xatırladır. İndi iOS 26-dan danışaq. Ekranı blokdan çıxardanda siz ekranda şüşəni hərəkət edirsiniz. Məzmunlar standart qara və şüşə effektlidir. İndi siz ekranda divar kağızını dəyişəndə saatın ölçüsünü uzada bilərsiniz. İndi istənilən şəkli 3D edə bilərsiniz. Bunu Apple Intelligence edir. Bu effekti istənilən fotonunuzla edə bilərsiniz. Ekran blokirovkasına Apple Music'da olan animasiyalı fonları yerləşdirmək mümkündür. Foto tətbiqi tam olaraq minimalizə edildi. Ancaq ilk olaraq foto və video düymələri görsənir. Swipe-la isə siz digər menüləri aça bilərsiniz. Yuxarı swipe-la əlavə proqram tənzimləmələri açılır. İndi siz sol yuxarı küncdə çəkiliş ölçülərini və kadr tezliyini nəhayət ki seçə bilərsiniz. Foto tətbiqi növbəti dəfə yeniləndi. Apple bu tətbiqi nədənsə çox tez-tez yeniləyir. Safari'də indi səhifələr tam ekranda açılır. Tabbar indi aşağıda, səhifənin üzərində asılır. Səhifə hərəkət edildikdə isə tabbar kiçilir. FaceTime zəngləri zamanı menü düymələri sağ tərəfdə yerləşdirilir. Əsas səhifədə kontant şəkilləri yerləşdirilir. Preview videoları yerləşdirmək mümkündür. CarPlay yenilənib. Bu barədə danışmaq istəmirəm. Bu avtomobil sistemi bizdə o qədər də məşhur deyil. iOS-də telefon tətbiqi uzun illər yenilənməyib. İndi isə yeniləndi. Seçilmiş kontaktlar indi menünün yuxarı hissəsində kartlar formasında yerləşdirilir. Bu kartlardan aşağıda isə sonuncu zənglərin siyahısı göstərilir. Başqa sözlə, iki funksiya bir yerə birləşdirilib. iMessage-də yenilənib. İndi siz chat fonunu dəyişə bilərsiniz. Qrupda sorğu yaratma funksiyası əlavə edilib. Apple Chat vasitəsilə pul köçürmələri mümkün olub. Amma bizdə təbii ki yox. Və sənin respondentinin yazması indi animasiya ilə görsənir. İndi iki emojini bir emojidə birləşdirmək olar. Kimə lazımdır axı bu funksiya? Mənə 100% lazım deyil. Apple Music-də indi oxunan mahnının sözləri karaoke rejimində ekranda görsənir. Yeni Automix funksiyası. Musiqiləri DJ kimi özü mix edəcək, sevimli artistlərin şəkilləri ilə playlist yarada bilərsən. Apple xəritəsi sizin gündəlik marşrutunuzu yadda saxlayır. Əgər marşrut dəyişilərsə, iPhone bunu nəzərə alıb adaptə olunacaq. Xəritə gedəcəyiniz yerə qədər olan məsafəni widgetlərdə göstərərək məlumat göndərəcək. Apple xəritəsi Azərbaycanda işləmədiyi üçün, yəni normal işləmədiyi üçün bu barədə məlumat vermək istəmirəm. Apple Wallet-də bir çox brendlər öz digital açarlarını yerləşdirmək imkanı yaradıb. Bu siyahı 13 brend artırılıb. Bu siyahıya Porsche brendi əlavə edilib. 9 ölkədə sürücülük vəsiqəsi, paizdə isə ABŞ pasportları bura əlavə edilə biləcək. Bilmirəm kimin üçün bu maraqlı olar ya yox. Amma Apple Arcade o qədər də aktual deyil. Bunu keçək. İndi Visual Intelligence-dən danışaq. Bu sizə kamera vasitəsilə tanımadığınız yer haqqında məlumat verə bilir. İndi isə Visual Intelligence ekran şəkillərini anlaya bilir. Daha doğrusu, screenshotla axtarış apara bilir. Ekranın şəklini çəkib, şəkildəki obyekti seçib, həmin obyekt haqqında məlumat əldə etmək mümkündür. Bu funksiya Google-da çoxdan var. İndi isə iPhone-larda olacaq. Amma balaca bir əmma odur ki, bu funksiya ancaq ingilis dilində işləyir. Ola bilsin ki, paizdə bu düzəldi. Bununla iOS bitdi. Keçək WatchOS 26-ya. Şüşə effektli dizayn eyni ilə iOS 26-da olduğu kimidir. Yeni dizayn elementləri, yeni konkalar və s. Yeni Workout Body funksiyası gətirildi. Bu funksiya sizin aktivliyiniz haqqında məlumatları toplayaraq, sonra sizə personal məsləhətlər verəcək. Sample videoda bu funksiya tam olaraq göstərilir. Başqa sözlə sənə idman etməyə stimulu verən bir məşqçi. Azərbaycan dilində bu funksiya işləyəcək? Yox, əlbəttə ki. Bəlkə türk dilində oldu. Məşq proqramı yenilənib. Apple Music sizin məşqləriniz əsasında musiqi playlisti yarada bilir. Daha bir vacib yeniləmə Smart Stick funksiyasıdır. Bu kontekst widgetlərin toplumudur. O sizin device'ınızı analiz edərək lazım olan yerdə lazımi instruksiyanı sizə təqdim edir. Məsələn, zala gəlmisinizsə, saat bunu anlayacaq və sizə məşqə başlamalı olduğunuzu deyəcək. Saat ətraf mühiti analiz edərək lazım olmayan vaxt məlumatlandırmanı səssiz rejimə salır. Yeni jestlər təqdim olundu. Məlumatlandırmanı ekrandan silmək üçün biləyi fırlatmaq lazımdır. Bu jest səssiz rejim və Smart Stick-i bağlamaq üçün istifadə oluna bilər. Live Translate iOS 26-da olduğu kimidir. Bir çox digər proqramlar tam relizə qədər WatchOS 26-ya gətiriləcək. tvOS 26 haqqında danışmaq istəmirəm. Çünki Apple TV Azərbaycanda o qədər də aktual bir device deyil. Odur ki, keçək macOS 26-ya, yəni Apple-ın kompüter sisteminə. Düzünü desəm, mən bu yeni sistemi anlaya bilmirəm. Bəlkə də anlayacam nə vaxtsa. Çünki Apple bu versiyada, yəni macOS 26-da Launchpad funksiyasını aradan qaldırıb.
Mən deyə bilmərəm nə üçün bunu eləyib Apple. Amma yenə də deyirəm, Apple, sən nəyə görə lazımi funksiyaları belə bir gözəl sistemdən götürmüsən? Mən bunu anlaya bilmirəm. Bəlkə də zamanla anlayacağam. macOS Tahoe'da da yeni Liquid Glass dizayn kodu. Yeni dizayn, bəs yeni funksionallıq təbii ki, demək olar yox dərəcəsindədir. Menü barı tam olaraq şəffafdır. Control Center iOS 26-da olduğu kimidir. İndi macOS 26-da papkaların rəngini dəyişmək və emojiləri elə papkaların üzərinə yerləşdirmək olur. Bilmirəm bu yaxşıdır yoxsa yox, amma olsun. macOS-i indi iOS kimi özünükəşləndirmək mümkündür. Şəffaf widgetlər, istədiyiniz rəngdə ikonkalar və s. macOS Tahoe'da Spotlight tam olaraq yenilənib. Bu macOS-da axtarış rejimidir. Spotlight sizin işlərinizin əsasında faylları dərhal göstərir. Spotlight vasitəsilə makinenizdə olan tətbiqləri görə bilərsiniz. Amma Launchpad macOS-də ən lazımlı bir funksiya idi. Apple, çox sağ ol ki, hər dəfə lazımlı funksiyaları sən aradan qaldırırsan. Spotlight indi kalendar, audio yazı və podkast yaratmaq üçün istifadə oluna bilər. Kimə lazımdır bu funksiya? Bir sözlə Spotlight indi hər bir tətbiqdə işləyən personal assistentinizdir. Məsələn, foto tətbiqində Spotlight vasitəsilə istənilən filtrləri şəklə tətbiq edə bilərsiniz. macOS 26-da ən çox özəlliklər, yeniliklər alan əlbəttə ki, Spotlight oldu. Yaxşıdır, pisdir deyə bilmərəm. Lazımlıdır, onu da deyə bilmərəm. Bunu zaman göstərəcək. Amma onu deyə bilərəm ki, Apple-ın əməliyyat sistemlərində, yəni kompüter əməliyyat sistemində ən lazımlı funksiya Launchpad idi. Apple, çox sağ ol ki, bizi belə lazımlı funksiyalardan məhrum etdin. İndi Vision OS-də istənilən məkanın istənilən yerində yerləşdirilən widgetlər yaradılıb. Məsələn, divarda kalendar, saat və dəniz görüntülü pəncərələr yapışdırmaq mümkündür. Axı hamıya virtual saat evdə mütləq lazımdır. Bu sarkazm idi. İndi Vision OS-nin bütün tətbiqləri fəzada yerini yadda saxlayır. Yəni hətta Vision Pro qarniturunu prezervuska etmiş olsanız belə, tətbiqlər öz yerini yadda saxlayır. Yeni AI fişkalarına görə şəkillər daha canlı və daha çox üçölçülü olacaq. Personal tətbiqi konkret yenilənib. Fərqi siz özünüz də görə bilərsiniz. İndi iki Vision Pro-nu birləşdirərək eyni filmi izləmək mümkündür. Bu bütün tətbiqlərdə istifadə oluna bilər. Yeni Enterprise funksiyaları gətirilib. Bu funksiya da bizlik deyil. İndi VR2 kontrollərindən istifadə funksiyası da Vision Pro-ya gətirilib. Mən indi anlamadım. Mən Visual Pro-dan istifadə eləmək üçün mən digər bir şlemi, virtual reallıq şlemi alıb, onun kontrollerlərini Vision Pro-ya qoşmalıyam və istifadə etməliyəm. Nə bilim, bu nonsensdir. İndi isə keçək iPadOS 26-ya. iPadOS 26-da isə yeniliklər daha çoxdur. Yeni Liquid Glass dizayn kodu. Bu aydındır. Telefon tətbiqi iPadOS-ə əlavə edilib. Messenger o da var. Bəs planşetə aid nəsə yeni funksiya var? Bəli, çox pəncərəlik funksiyası. Tətbiqi açıb, tətbiqin pəncərəsinin qulağından tutub keçirdərək daha bir neçə tətbiq açıb istifadə etmək olur. Hətta pəncərənin yerini də macOS-da olduğu kimi dəyişmək mümkündür. Bəs Finder, bax bu yeni də iPadOS-də yoxdur. İndi normal kursor da var. Sol yuxarı küncdə pəncərələrin yerləşdirmə formasını seçmək mümkündür. Funksionallıq tam olaraq macOS-dəki kimidir. macOS-də olan menü bar iPadOS-ə gətirilib. Çox pəncərəli funksiya bütün iPadOS 26 dəstəkli iPad-lərdə istifadə olunacaq. Fayl tətbiqi yenilənib. Papkaların iOS-də olduğu kimi özünkiləşdirmək mümkündür. Şəkillərdən istifadə olunması üçün susma tətbiq təyin etmək mümkündür. Dock bölməsində istənilən tətbiqi yerləşdirmək olar. İndi səs yazma tətbiqində istifadə olunan səs mənbəyini seçmək mümkündür. Yəni səsi mikrofonla indi rahatlıqla iPad-ə yazmaq mümkündür. AirPods vasitəsilə iPad-də studiya keyfiyyətli səs yazmaq mümkündür. Bu bir balaca inandırıcı deyil. İndi Control Center vasitəsilə lokal olaraq FaceTime video və audiolarını yazmaq olar. İndi iPad fon rejimində ağır işləri apara bilər. Yəni Final Cut və DaVinci Resolve renderləri siz işinizi görə fon rejimində gedir. iPadOS 26 WWDC 2025-də təqdim olunan ən sonuncu Apple sistemi oldu. Yeniliklər var, əlbəttə ki, Liquid Glass dizayn kodu. Bəs funksionallığı ilə bağlı böyük yeniliklər var? Xeyr, yoxdur. Maraqlı redizayndır. Bəli, maraqlı dizayndır. Belə desək, son illərin ən güclü dəyişkənliyi əlbəttə ki, yeni dizayn kodu oldu. Və salam, Apple-ın Developer konferansından bu qədər. Video xoşunuza gəldisə, videonu mütləq like edirsiniz. Videonu bura kimi izləyən hər kəsə təşəkkür edirəm. Apple-ın təqdim etdiyi hansı əməliyyat sistemi sizin xoşunuza gəldi? Hansı əməliyyat sistemini bəyəndinizsə, həmin əməliyyat sisteminin adını kommentlərə yazın. Videonu abunəsiz izləyənlərə demək istəyirəm ki, yaxın vaxtlarda mənə tapana hədiyyə challenge-nə start verəcəm. Bu challenge-də iştirak edən Qrafon abunəçiləri məndən və Qrafonun ən sadiq dostu olan Start Telekom internet provayderindən bax bu hədiyyələrdən birini qazanacaq. Bu hədiyyələri əldə etmək üçün mütləq Qrafonun Telegram, Instagram, TikTok və YouTube kanallarına abunə olmaq lazımdır. Mənə tapana hədiyyə challenge-nin startını əlbəttə ki, Qrafonun YouTube və Telegram kanallarında video paylaşaraq deyəcəm, yəni elan edəcəm. Odur ki, kanala abunə olub, mənə tapana hədiyyə challenge-nin startını gözləmək lazımdır. Kanalımızda maraqlı videolar çoxdur. Siz bu videolara baxmaqda, videoları like edib komment yazmaqda və kanala abunə olmaqda davam edirsiniz. Mən isə YouTube-da olduğum üçün sizinlə sağollaşmıram.
Eğlendirir Grafon, abonenizi gözleyin. Comment yazdın süper, Grafon'a hoş geldin. Grafon eğlendirir, Grafon abonenizi gözleyin.